Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Oktyabrın 24-ü saat 22:20-dən oktyabrın 25-i saat 01:45-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun İstisu, Zərkənd və Tovuzqala rayonunun Çınarlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun İstisu, Dəmirçidan, İstibulaq və Tovuz rayonunun Ağdam yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Azərbaycan ordusunun bu istiqamətlərdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycan Milli Elmlər Akademiyasına yeni prezident seçilib. AMEA-nın ümumi yığıncağında nizamnaməyə uyğun olaraq seçki komissiyası yaradılıb və səs vermə keçirilib. AMEA-nın prezidenti vəzifəsinə akademik İsa Həbibbəylinin namizədliyi təsdiqlənib. Səs verməyə əsasən İsa Həbibbəyli AMEA-nın yeni prezidenti seçilib. Yeni prezident İsa Həbibbəyli qurumun vitse prezident postundakı vəzifəsindən və deputat mandatından imtina edib etməyəcəyi məsələsinə də münasibət bildirib. O, jurnalistlərə açıqlamasında bu məsələnin hələ müzakirə mövzusu olmadığını deyib. Qeyd edək ki, İsa Həbibbəylinin oktyabrın 16-sında 73 yaşı tamam olub. Bugün günorta saatlarında Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri Yasamal rayonu Mətbuat Prospekti 22 ünvanında yerləşən çox mərtəbəli binada partlayış baş verməsi barədə məlumat daxil olub. Dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidməti və Xüsusi Riskli Xilasetmə Xidmətinin müvafiq qüvvələri çağırış üzrə cəlb olunub. Bu barədə Fövqəladə Hallar Nazirliyinin Mətbuat Xidməti məlumat yayıb. Bildirilib ki, hadisə yerində əməliyyat şəraiti qiymətləndirilir. 5 mərtəbəli yaşayış binasının 4-cü mərtəbəsində yerləşən vətəndaşa məxsus ümumi sahəsi 60 kvadrat metr olan 3 otaqlı mənzilin hamam otağında ilkin ehtimala görə məişət qazının sızması nəticəsində yanğınla müşahidə olunmayan partlayışın baş verdiyi müəyyən edilib. Partlayış dalğasının zərbəsindən otaqların pəncərə çərçivələri yerindən çıxıb şüşələri qırılıb. Hadisə nəticəsində 1950-ci il təvəllüdlü Manofov Şahin Manofoğlu xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən ərazidə müvafiq təhlükəsizlik tədbirləri görülüb, faktla bağlı araşdırma aparılır. Oktyabrın 27-sindən Bakıda gediş haqqı 60 qəpik olmaqla yeni Y1 Ekspres marşrut xətti fəaliyyətə başlayacaq. Bu barədə Bakı Nəqliyyat Agentliyindən məlumat verilib. Məlumata görə yeni xətt üzrə avtobuslar metronun Xalqlar Dostluğu stansiyasından başlayaraq Qara Qarayev prospekti, Köroğlu metro stansiyası, Heydər Əliyev prospekti, Yunus Səfərov küçəsi, Neftçilər prospekti, Aznef dairəsi, Bibi Heybət Lökbatan Nəqliyyat Mübadilə Mərkəzi istiqamətində hərəkət edəcək. Marşrut xətti üzrə sərnişin daşımaları Bakı-Bas MMC-nin marında olan avtobuslarla icra ediləcək. İlkin mərhələdə daşımalara 10 ədəd avtobus cəlb ediləcək. Xətt üzrə avtobuslar səhər saat 6:30-dan axşam saat 18:30-a qədər fəaliyyət göstərəcək. Avtobuslar hərəkət sxemi üzrə bütün dayanacaq məntəqələri üzrə deyil, yalnız əvvəlcədə müəyyən edilmiş sərnişin tələbatı daha çox olan məntəqələrdə dayanacaq. Y1 xəttinin fəaliyyətə başlaması ilə vətəndaşların rahat əlavə ödəniş etmədən metronun Xalqlar Dostluğu stansiyasından Lökbatan Nəqliyyat Mübadilə Mərkəzi istiqamətində rahat və birbaşa ictimai nəqliyyatla sürətli gediş-gəlişi təmin ediləcək. Bu da öz növbəsində vətəndaşların metronun qeyd olunan istiqamətdə qanunsuz sərnişin daşıma vasitələrindən eləcə də fərdi avtomobillərdən istifadəsini azaldacaq. Əhalinin ümumi istifadədə olan nəqliyyatdan istifadəsinin stimullaşdırılması isə xüsusilə şəhərin mərkəzində şəxsi avtomobil ilə hərəkətin azaldılmasına müsbət təsir göstərəcək deyə Bakı Nəqliyyat Agentliyi məlumat verib. Ukrayna Silahlı Qüvvələrinin Azərbaycanlı hərbçisi Çavuş Orucov Rəşad Əliquluoğlu Donetsk vilayəti istiqamətində həlak olub. Oktyabrın 24-də Rəşad Orucovun Xmelnitskdə dəfn mərasimi keçirilib. Mərasimdə onun qohumları, dostları, tanışları, hərbçi yoldaşları, Xmelnitski sakinləri yüzlərlə insan iştirak edib. Rəşad Orucovun atası Əliqulu Orucov deyir ki, Ukrayna Rəşadın doğulub boya başa çatdığı vətən olub. Rəşadın oğlu olan 7 yaşlı nəvəm Putini şəxsən öldürəcəyini deyir. Düşmənini tanıyır.
istəyir və atasının qəhrəman olduğunu deyir. Ukrayna Azərbaycanlıları Kongresinin Xmelnisk vilayət təşkilatının sədri Ceyhun Qasımov bildirib ki, Ukrayna vətəndaşı olan onlarla azərbaycanlı qaynar nöqtələrdə döyüşür. Məlumat üçün bildirək ki, o 1989-cu ildə Ukraynanın Xmelnisk vilayətində doğulub böyüyüb. O 2014-cü ildən etibarən Ukrayna ordusunda müddətdən artıq çavuş kimi xidmət etməyə başlayıb. Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden Ağ Evin həyətində ağac əkilməsi mərasimi zamanı yolu azıb. Bu barədə Daily Mail nəşri məlumat yayıb. Məlumata görə mərasimdən sonra Biden tamam başqa istiqamətə yol alıb. Daha sonra mühafizəçisindən yolu soruşub. Düzgün istiqamət ona söylənəndən sonra Biden Ağ Evin qapısını nəhayət ki tapa bilib. Rusiyalı tanınmış hərbi ekspert, Mülki Müdafiə Jurnalının baş redaktoru Igor Karachenko, İravanın Rusiya Dumasının deputatı Konstantin Zatulinə Ermənistana giriş qadağası qoyulmasına reaksiya verib. Karachenko yazıb, 30 il erməni maraqlarına xidmət etmək, sonra pişik kimi zibil qabına atılmaq. Qeyd edək ki, Zatulinin yaratdığı Lazerov klubu cəmi 3 gün sonra, oktyabrın 28-də İravanda çoxlu sayda ekspert, siyasətçi, analitik və jurnalisti bir araya gətirəcək, Ermənistan-Rusiya münasibətlərinin tarixi keçmişi və bugünü mövzusunda toplantı keçirməyi planlaşdırırdı. Ancaq Zatulin İravandan məktub alıb və ona səfərinin arzu olunmaz olduğu bildirilib. Rusiyanın dövlət telekanalı Rusiya 24 birinci kanalın ardınca Bakıya qarşı növbəti təxribat dolu reportaj yayımlayıb. Telekanalın Ermənistanla bağlı reportajında Azərbaycana qarşı əsassız ittihamlar irəli sürülüb. Belə ki, sujetdə danışan erməni əsilli rusiyalı ekspertlər Semyon Bagdasarov və Ayk Xalatyan Azərbaycanın milli maraqlarına tam zidd olan absurd fikirlər səsləndirib. Sujetdə həmçinin qeyd olunur ki, güya Azərbaycan tərəflər arasındakı bütün razılaşmaları pozur və hətta Amerika ilə əlbir olaraq Rusiyaya qarşı çıxır. Rusiya kanalı reallığı bir kənara qoyaraq Azərbaycanı günahlandırmağa çalışır. İran Rusiyaya kiçik qabaritli Mirac 521 kamikadze dronlarını verə bilər. Bunu Ukrayna Hava Qüvvələrinin rəsmisi Yuri Ignat deyib. Rusiya təyyarələri stabil şəkildə Tehrana uçur. Sual oluna bilər ki, bu dronlardan İranda nə qədər var? Qərb dünyasından onları vurmaq üçün daha effektli silahlar tələb olunur, Ignat bildirib. Qeyd edək ki, Mirac 521 dronlarının uçuş məsafəsi 5 kilometrə qədərdir. Dronlar ağırlığı 0,5-1 kilogram olan silahlar daşıya bilir. Kiçik buraxılış qurğusundan göndərilən dron xüsusi planşet vasitəsilə hədəfə yönəldilir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.